Salam kanalı için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. 5 il sonra Azərbaycan Sunikə girəcək. Bu barədə Ermənistanın keçmiş başnaziri Grant Baqratyan deyib. Baqratyan Qafana səfər etdiyini və gördüklərini yazıb. 6-9 fevral tarixlərində Qafanda idim. Əhali ilə danışmağa 9 noyabrdan sonra necə yaşadıqlarını görməyə getmişdim. Söhbətimiz alınmadı, əlavə nəyəsə ehtiyac yox idim. Azərbaycan əsgərləri və bayraqlarını şəhərə əhatə edən şərq təpələrində görəndə şok oldum. Bu qədər yaxın olmamalı idilər. Bir müddət əvvəl inşa edilmiş Qafan Geqanış Çakatensi Qahot Rasen Tzav Svanitzor yolu ilə getdikcə bir neçə yerdə asılmış afişalar Azərbaycan ərazisi olduğunu göstərirdi. Başqa sözlə, adı çəkilən kəndlər bu yol olmadan nə Mehriyə, nə də Qafana gedə bilər. Yəni, ümid Azərbaycanlıların yolları bağlamamasına qalıb. Baqratyan Rus sabitin ona dediklərini də qeyd edib. Hər yerdə Rus patrollarını görürəm. Onlardan buradan nə etdiklərini soruşuram. Rus sabit mənə səbirlə izah edir ki, imzalanmış memoranduma görə yolun təhlükəsizliyini qoruyur. Hansı memorandum? Mənə Ermənistan və Azərbaycan arasında imzalanmış 6 maddəli memorandumu göstərir və məlum olur ki, tərəflər yolların təhlükəsizliyinin təmin edilməsi üçün sənəd imzalayıb. Sənəddə koordinatlar aydın şəkildə qeyd olunur. Məlum olur ki, Nikol Paşinyan Azərbaycanla sərhədlərin şifahi şəkildə razılaşdırıldığını deməklə yalan danışıb. 9 noyabr razılaşmasından savayı da sənəd var. Bu xoşbəxtlik ən yaxşı halda 5 il davam edəcək və bundan sonra azərbaycanlılar Sunikə girəcək. Daxili İşlər Nazirliyi Suraxanı rayon polis idarəsində 30-dan çox vəzifəli şəxsin işdən çıxarılması ilə bağlı yayılan məlumata aydınlıq gətirib. Qurumun mətbuat xidmətindən verilən məlumata görə cari ilin yanvar ayında həmin qurumda plan üzrə inspeksiya keçirilərək nəticələrinə əsasən qərar qəbul edilib. Qərarı əsasən xidməti fəaliyyətdə yol verdiyi nöqsanlara görə idarənin və onun tabeliyində olan bölmələrin bir neçə əməkdaşı tutduğu vəzifədən aşağı vəzifəyə keçirilib. Bir qrup əməkdaşa digər intizam tənbihləri verilib, daha bir qisminin xidmət yeri bərabər vəzifəyə dəyişdirilib. Qeyd edilməlidir ki, daxili işlər orqanlarında aparılan belə yoxlamaların məqsədi idarə etmənin təkmilləşdirilməsi, cinayətkarlığa qarşı mübarizə, asayişin və təhlükəsizliyin qorunması, insanların həyatının, sağlamlığının, qanuni mənafelərinin, mülkiyyətinin, hüquqlarının və azadlıqlarının müdafiəsi sayəsində fəaliyyətin yeni keyfiyyət səviyyəsinə yüksəldilməsidir. Eyni zamanda mövcud nöqsan və çatışmazlıqların aradan qaldırılması, gələcəkdə təkrarlanmaması üçün zəruri tədbirlərin görülməsi, əməkdaşların tapşırılmış sahəyə cavabdehliyinin və məsuliyyətinin daha da artırılmasıdır. Başnazirin sabiq Mavin Abid Şərifovun nəvəsi Necat Mahmudovun Şəkidə otel kompleksi tikməsi ilə bağlı məlumat yayılıb. Açıqlama verən Abid Şərifov şəxsən özü faktı təsdiqləyib. O bildirib ki, Şəki Şəhər İcra Hikməti tərəfindən istismara verilən Şəki Park Oteli nəvəsinə məxsusdur. Stat, Necat mənim qızımın oğludur. Şəkidə tikinti edib. Amma ona otel demək olmaz. 3 mərtəbəli yataqxana tipli bir yerdir. Yazıldığı qədər böyük bir kompleks deyil. Bunu böyütmək nəyə lazımdır? Statın sonu. Qeyd edək ki, Şəki Park Oteli 4 mərtəbəli binadan və ümumi sahəsi 5200 kvadrat metrdən çox olan 1, 2 və 3 otaqlı kotejlərdən ibarətdir. Burada qapalı və açıq restoranlar, voleybol meydançası, tenis kortu, açıq hovuz və bir çox digər istirahət obyektləri var. İqtisadiyyat naziri Mikhail Cabbarovun Dünya Bankının Azərbaycan üzrə menedjeri Sara Michaelın rəhbərliyi etdiyi nümayəndə heyəti ilə video konferans formatda görüşü keçirilib. Bu barədə Nazirliyin mətbuat xidmətindən məlumat verilib. Görüşdə ölkəmizin Dünya Bankı ilə əməkdaşlığa önəm verdiyi və əlaqələrin çox şaxəli olduğu vurğulanıb. Bankla əməkdaşlığın inkişaf istiqamətləri və Azərbaycanda aparılan islahatlara dəstək barədə müzakirələrin aparıldığı görüşdə Dünya Bankının Azərbaycan üzrə hazırlayacağı xüsusi iqtisadi və maliyyə araşdırmaları əhəmiyyəti qeyd edilib. Araşdırmalar üzrə əsas aspektlər diqqətə çatdırılıb. Bildirilib ki, bankın hazırlayacağı ölkə iqtisadi memorandumu, maliyyə sektorunun qiymətləndirilməsi proqramı və sistematik ölkə diaqnostikası araşdırmaları prioritet inkişaf hədəflərinə nail olunmasına töhfə verəcək. Görüşdə qeyd olunan araşdırmaların hazırlanmasında İqtisadiyyat Nazirliyi ilə əməkdaşlıq məsələləri barədə fikir mübadiləsi aparılıb.
Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi tərəfindən ölkəyə idxal olunan qida məhsullarına nəzarət tədbirləri davam etdirilir. Agentlikdən verilən məlumata görə, İrandan Azərbaycana fiziki şəxs İskəndərov Zabil Mirzoğlu tərəfindən idxal olunan 49,8 ton duz məhsuluna agentliyin müfəttişləri tərəfindən baxış keçirilib. Baxış zamanı məhsullardan götürülən nümunələr Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun müvafiq laboratoriyasına təqdim olunub. Aparılan müayinələr nəticəsində duz məhsulunda yodun kütlə payının texniki normativ hüquq aktların tələblərinə uyğun olmadığı aşkar olunub. Agentlik tərəfindən məhsulların istehlak üçün yararsız olması ilə bağlı qərar qəbul edilib və həmin məhsul partiyasının satışına icazə verilməyib. Hazırda qanunvericiliyin tələbləri çərçivəsində müvafiq tədbirlər görülür. Oğulları və yaxınları itkin düşənlərin qohumları Rusiyanın Yerevandakı səfirliyinin binası qarşısında səfir Sergey Kopirkinə məktub vermək məqsədi ilə aksiya keçiriblər. Bu barədə Sputnik Armeniya məlumat yayıb. Bildirilib ki, binanın qarşısında Eçmiyəcində yerləşən kimyəvi silahlardan müdafiə tağımının 40 hərbiçisinin qohumları toplaşıb. Məlumata görə 44 günlük döyüşlər zamanı Ermənistan hakimiyyəti onları işğal altında saxladığı Azərbaycanın Zəngilan rayonu ərazisində yerləşdirib. Həmin hərbiçilərdən hələ də xəbər yoxdur. Valideynləri və qohumları iddia edirlər ki, övladları sağdır və əsir düşüblər. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.